İzləyicilər, hər birinizi salamlayıram və çox istədiyiniz əlavələr mövzusunda həyat gəlib çatdıq. Bu arada onu da deyim ki, biz çalışırıq ki, həftə ərzində 4 video izah yerləşdirək. Belə deyək, o da vaxt çatması ilə əlaqəlidir. Deməli, bu arada bizi bəyənirsinizsə kanalımızı izləməyi unutmayın. Belə deyək, əlavələr nədir? Bütün cümlə üzvlərinin əlavəsi var və əlavələr aid olduğu cümlə üzvündən sonra gəlir və def işarəsi ilə ayrılır. Bəzən yəni ilə də ayrıla bilər. Daha çox defsdən ayrılır. Eyni cümlə üzvü hansı suala cavab verirsə, əlavə də həmin suala cavab verir. Baxın, əgər məsələn bu cümlə üzvüdürsə, burada əlavə varsa, burada da digər cümlə üzvləri varsa. Mənim bunu seçməyin ən asan yollarından biri, oxuyanda əlavəni oxumuram, birbaşa cümlə üzvünü oxuyuram. Həmin cümlə üzvü tapıram ki, hansı cümlə üzvüdür, deməli əlavədə ona aiddir. Bəzən əlavələr xitaba da aid ola bilərlər. Burada da müraciət bildirəcək. Bu daha rahatdır. Yenə birinci hissəni oxuyuram. Sonra ikinci hissəni oxuyanda artıq bilirəm ki, birinci hissə cümlədə nə funksiya daşıyır. Bu arada sualımız 73 dənədir. Videomuz uzun olacaq. Ona görə vaxt itirməyək. Çox danışdım. Akif. Biraz diqqətli ol. Baxın. Akifi oxudum. Akif burada xitabdır. Ona görə əlavədə xitaba aiddir. Qızım. Çox narahat olma. Burada Cəmilə oxumadım. Çünki xitabı oxumuşdum. Cümlə rahat ifadə verirdi. Ona görə qızım Cəmilə burada xitabdır. Əlavədə xitaba aiddir. Mən Raufla axşamüstü görüşməli idim. Kim ilə? Raufla. Sinif yoldaşımla, Raufla tamamlığına aiddir. Ona görə cavabımız olacaq tamamlıq. Sabit indi başqa cür danışırdı. Necə danışırdı? Baxın, bu necə danışırdı? Zərflikdir, kinayəli də buna aiddir. Deməli, zərflik olacaq. Yenidən həmin sistemdən Tahir usta Ramazanın tapşırıqlarını can başla yerinə yetirirdi. Kim? Tahir. Burada gənc neftçi də Tahirə aiddir. Kim? Deməli olur mübtəda. Səhər tezdən yola düşdülər. Nə zaman? Səhər tezdən. Zərflik. Burada hələ danız doğmamışdan əlavədir. Bu da zərflik götürürük və necə aiddir? Zərfliyə aiddir. Cavabımız 6-da B variantı. Növbəti. Uzaqdan həzin bir tütək səsi eşidilirdi. Haradan? Uzaqdan. Zərflik. Deməli, kəndin aşağısından bu birlikdə əlavədir və nəyə aiddir? Zərfliyə. Cavabımız B variantı. Sahənin məhsuldarlığı xeyli artmışdır. Nə qədər artmışdır? Xeyli. Özündən nəsə görə əlavə. Əlavə nəyə aiddir? Zərfliyə aiddir. Cavabımız B variantı. Kiçik bacısını gəzməyə aparmışdı. Kimi bacısını tamamlıqdır. Bacısı da Səlimədir və əlavədir. Tamamlığa aiddir. Cavabımız C variantı. Birində tamamlığın əlavəsi var. Baxırıq. Azər məni burada gözləyəcək. Kim? Azər. Bu əlavə mübtədaya aiddir. Birinci mərtəbədən səslər eşidirdi. Haradan? Birinci mərtəbədən. Bu zərfliyə aiddir. Bakıya hava qaralanda çatdı. Haraya? Bakıya. Bu zərfliyinə əlavəsi. Təbrizi heç unutmaq olarmı? Haranı Təbrizi. Təbrizi və bu qədim şəhər bunun əlavəsidir. Cavabımız D variantı. Hansı cümlə özü əlavəli işlənmişdir? Rusiya padişahı o zülümkardan bir hədiyədir. Kimdən? Kimdən? Kimdən sualı tamamlığın sualıdır. Və Yekaterina bunun əlavəsidir. Deməli, cavabımız olacaq 11-də D variantı. Növbəti. Yenə deyirəm, diqqətli olun oxuyanda. Oxuyanda siz hər şeyi tapa bilərsiniz. Səhər duranda piri kişi qonağı görmədi. Kimi? Tamamlığı. Bu əlavədir və tamamlıqdan sonra gəl, tamamlığın əlavəsidir. Deməli, cavabımız tamamlığın əlavəsi D variantı. 13-cü sual. Hansı cümlədə əlavə işlənməmişdir? Atamın tanışıdır. Həkim Məmməddir. Burada işlənib. Ələkbər Ələkbərov. Hamının sevimlisidir. Kim? Ələkbər Ələkbərov. Bu, onun əlavəsidir. İşlənib. Dünən, yəni mayın 17-sində, baxın, bu da yəni ilə işlənib, özündən sonra bağla vergül gəlib, dünən gəmi və katerlər təhvil verdi. Yəni, daha doğrusu, 17-si bu dünənə aid idi. Bu da əlavə işlənib. Ayın 22-sində axşam yola düşdük. Şər qarışanda axşamın əlavəsidir zərfliyin.
Küçələrə çıxanlar arasında iki gənc də vardı. Burada əlavə yoxdur, defisi yoxdur, vergül yoxdur. Birbaşa cavabımız E variantı. 14-cü sual. Hansı cümlə özürləri əlavəli işlənmişdir? Bir zamanlar anam onu kiçik oğlunu, mənim tərla deməli. Bir zamanlar anam onu mənim tərlanım deyə çağırırdı. Kimi? Onu özündən sonra kiçik oğlunu nə olur? Tamamlığın əlavəsi. A variantı. Nümunədə əlavə nəyə aiddir? Bax, Vidadi, qardaşım, sən misən? Gəl, gəl. Bizə ayrı saldı. Bir mürvət əcəl. Vidadi, qardaşım. Mən burada xitaba əlavə olaraq götürmək istəyirəm. Çünki başqasına yoxdur. Vidadi. Hansı Vidadi? Bunun qardaşı olan Vidadi. Ona görə tamamlı xitabın əlavəsidir. Cavabımız C variantı. Aşağı. Adamla dolu idi. Hara? Aşağı. Deməli, hara aşağı. Burada amma dolu idi, mən səhv çəkdim. Dolu idi, diqqətli olmaq lazımdır. İsmi xəbər olduğuna görə bu mübtədanın əlavəsidir. Çayın kənarı mübtədanın əlavəsidir. Aşağı burada hara sona cavab verir. İsmi xəbərin olduğuna görə mübtədanın əlavəsi olur. A variantı. Növbəti 17-ci sual. Cümlədə hansı üzvün əlavəsi işlənmişdir? Amma Səlim tamam başqa cür. Deməli, Səlim tamam başqa cür. Mən deyən ki, bunu silirik tutaq ki, başqa cür düşür. Necə düşünür? Başqa cür. Sildiyimiz nədir? Zərfliyin əlavəsi cavabımız A variantı. Növbəti. Fatimə bugün Təbrizdən ayrılırdı. Baxın, yenə bunu işarələyirik. Hardan ayrılırdı? Təbrizdən. Haradan? Təbrizdən. Zərfliyin əlavəsi. Qədim Azərbaycan şəhərindən. Kəkliyin fikri onda idi. Kimdə idi? Baxın, onda idi. Bacısında əlavədir. Bu da olur xəbərin əlavəsi. Cavabımız E variantı. Növbəti. Kəndin mərkəzindən musiqi sədaları eşidirdi. Cümləsində Y. Deməli, kəndin mərkəzindən. Zəfliyimiz budur. Haradan. Deməli, qış gecələrindən deyil. Mədəniyyət evindən. Bu ola bilər. Haradan. Bu səhər zamandır. Nədən? Kəndin mərkəzi ən sonuncu ev ola bilməz. Yanlışdır. Yəni, bunları yanlış qoyuram. Bunları götürmürük. Bunu götürürük. Bunları götürmürük. Yanlışdır ola. Deməli, cavabımız B variantı. Haradan sualına cavab versin. Növbəti 21-ci sual. Sentyabrın 15-də səhər tezdən biz Xan Sarayını zaman zərfliyi. Nə zaman? Baxın. Səhər tezdən. Bu zərflikdir. Düzdür. Zərflikdir. Bizə nə zaman sualına cavab verən zərflik olmalıdır. Səhər tezdən Təbrizdə olmaz. Axşama gecə yarı uyğun deyil. Səhər tezdən olduğuna görə günəş boylanında. Nə zaman? Qış günlərində bu nə zamandır? Amma səhər tez qış günü demək deyil. Cavabımız B variantı 21-də. Cahandar ağa irəliyə. İrəliyə doğru atını çapdı. Haraya. İrəliyə. İrəliyə nədir? Zərfliyin əlavəsi, amma irəli burada yer zərfliyi. İki dənə zərfliyi var. İrəli burada yer zərfliyidir. 22-də E variantı. 23-cü sual. Mənim arzum oxumaqdır. Müəllim olmaq sözü əlavədir. Dır da bura birləşir. Nədir? Oxumaqdır olur xəbər. Cavabımız C variantı. Növbəti 24-cü sual. Cümlələrin birində mübtədanın əlavəsi işlənmişdir. Baxaq. Onların evi kəndin aşağısında. Çayın sahilində idi. Kənd harada? Kəndin aşağısında. Çayın sahilində bu da əlavədir. Bakıdakı. Hansı hadisə? Hansı burada təyindir? Bura. Küçənin yuxarı başına gəl. Haraya. Zərflikdir, çünki feili xəbərləndir. Ora. Musagilin məktəbində gedəndə alim. Deməli, ora. Ora gedəndə alimlə. Ora gedəndə nə zaman? Ora gedəndə zaman zərfliyidir. Musagilin məktəbinə oranın əlavəsidir. Feili bağlamanın birinci hissəsinin. Bura. İdarənin yeni binası. Hara. Bura. Xəbər. Çünki nədir bu? İsmi xəbərlidir. Cavabımız E variantı. İsmi xəbərli. Bu suallara diqqətli olaq. İsmi xəbərlidirsə, hara sualı mübtədə olacaq. Cavabımız E variantı. Növbəti. Birində xəbər əlavədir. Sənin yaxın dostu, səni, kimi heç vaxt unutmaram. Bu tamamlığın əlavəsidir. Dediyim kənd orada. Həmin dağın ətəyindədir. Haradadır. Baxın, budur. Bura aid olmalıdır. Haradadır. Xəbərin əlavəsidir. Həmin dağın ətəyi xəbərə əlavəli işlənib. B variantı. Çox az miqdarda
cəmi 200 kilogram çağ. Deməli, çox az miqdarda çağız tapa bildik. Burada cəmi nə qədər bu zərfliyin əlavəsidir? Bizim, yox, çağıza aiddirsə təyin əlavəsidir. Bizim tərəflərdə qəsəbənin, bizim tərəflərdə qəsəbənin tam mərkəzində harada, baxın, harada bizim tərəflərdə zərfliyin əlavəsidir. Bax, bu Eldar ən yaxın köməkçim həkimdir. Kim Eldar? Bu da mübtədanın əlavəsidir. Bu mənim ən yaxın köməkçim. Cavabımız B variantı oldu. Növbəti 26-cı sual. Hansı nümunədə cümlə özünün əlavəsi işlənməyib? Bu incə varlığı əlimdə ehtiyatla tutmuşdum. Nəyi? Varlığı. Kəpənək də buna aiddir. Sabir, dostum, tez qayıt. Burada cümlə üzvünün deyil də xitabın əlavəsi var. Çünki cümlə üzvü xitab üzvlənmir. B variantını seçirik. Bura bizim doğma yurdumuzdur. Nədir? Qarabağdır, Qaradır. Qarabağda bunun əlavəsidir. İlk dəfə sürücülük vəzifəsi imtihanında 5 il əvvəl iştirak etmişəm. 2017-ci ildə nə zaman? Zaman zərfinin əlavəsidir. 10 gün qabaq ad günüm idi. Yanvarın 30-u zaman zərfliyinin əlavəsi. Cavabımız B variantı. 27-ci sual. Hansı cümlədə tamamlığın əlavəsi işlənmişdir? Şagirdlərin biri suallara cavab verdi. Kim? Şagirdlərin biri. Anar burada mübtədanın əlavəsidir. Evin tək övladı anasını görməyə gedirdi. Kim? Evin tək övladı. Bu mübtədanın əlavəsidir. Oğlan anasına gözəl bir hədiyə almışdı. Hədiyə, yəni qeyri-müəyyən, yəni təsirlik, ona görə tamamlıq olacaq. Namaz xalçası da onun əlavəsidir. Ələmi baməzə adamdır. Maraqlı və baməzə adamdır. Kim? Ələmi. Qonşumuz. Bu onun əlavəsidir. Fikrim dənizə yönəldi. Haraya və yaxud nəyə? Nəyə yox, dənizə hara mənasını bilir. Ona görə yer zərfliyi. Ona görə Xəzər də zərfliyin əlavəsidir. Cavabımız C variantı. Cümlələrdən hansında zərfliyin əlavəsi işlənmişdir? Uzaqda, şumun düz ortasında, deməli, zərfliyin əlavəsi. Uzaqda bir dəstə adam görünürdü. Harada? Uzaqda. Bu elə zərfliyin əlavəsidir. Yerin bu qurşağı, bu qurşağına tropik yaxud isti qurşağı deyilir. Burada əlavə yoxdur. Gəlir C variantına. C. Sizin indi təhsil alırsınız. Yəni biliklərini, yəni bu aydınlaşdırmadır. Təhsil alırsınız. Biliklərini artırırsınız. Hətta necə deyirlər, həmcins üzvlər işlərə bilər. Bu əlavə deyil. Muavin Əbdülqədirdir, özümünküdür. Burada xəbərin əlavəsi var. Onun yoldaşı əl ağacına oxşayan, onun yoldaşı uzun, caydaq adam. Onun yoldaşına əl ayağına oxşayan caydaq adam dinmirdi və yaxud onun yoldaşı dinmirdi. Kim? Əl ağacına oxşayan uzun caydaq adam. Kim dinmirdi? Onun yoldaşı. Bu mübtədanın əlavəsidir. Bizdən nə istəyirsiniz? Zərfliyin A variantını tapdıq. Bura bax, qardaşım. İndi Şah Qacar. Qacar kim? Qacar. O sizi talayan dişi canavar. İndi də gözdür. Deməli, qardaşım, indi Şah Qacar indi də göz düşüb Azərbaycana. Bu, o sizi talayan dişi canavar nə olur? Mübtədanın əlavəsi. 29-cu sualımızın cavabı A variantı. 30-cu sual. Cümlədə zərfliyin hansı növünün əlavəsi işlənmişdir? Dənizçilər sübh tezdən sahilə çatdılar. Nə zaman? Sübh tezdən. Zərflik özdə zaman zərfliyinin əlavəsi. C variantı. Belə deyək, biz həmişə defisdən əvvəlki cümlə özünə sual veririk. Deməli də əlavədə həmin cümlə özünə aiddir. Cümlələrin birində tamamlığın əlavəsi işlənmişdir. Sizi qabaqda böyük işlər gözləyir. Kimi? Sual veririk. Sizi. Nə gözəl A variantda cavabımıza rast gəldi. Cavabımız A variantı. Bütün sahə bir anda onun gözləri qarşısına canlandı. Nə və yaxud hara? Nə canlandı? Bütün sahə. Mübtədanın əlavəsidir. Dilarə bu il institutunun 5-ci kursunda oxuyur. 5-ci kursunda, yəni nədə oxuyur? 5-ci kursunda, yəni sonuncu da bunun əlavəsidir. Firudin, yəni tamamlıq deyil. Harada? Harada olmalıdır bəli. Sonra Firudin xırmanın qırağında harada yanında dayandı. Deməli, Firudin xırmanın xırmanın qırağında dayandı, harada dayandı? Zərfliyin əlavəsi. Anar mənə məktub yazmışdı. Kim? Anar. Tələbə yoldaşının mütləq əlavəsi sayılır. Növbəti.
Yer zərfliyinin əlaməsi. Uzaqdan axışıb gələn əhali bizi kimi ziyarət etməmiş öz xanına yaxın getmirdi. Bu da tamamlıqdır. Külək çöllərdən qalxan tüstü və dumanı cənuba, haraya? Cənuba tərəf qovurdu, haraya? Bu yer zərfliyinin əlaməsi. Lakin bir can sonra eyvanda söhbət tamam başqa şeydən. Nədən? Bu tamamlığın əlavəsi. Pilləkənlərlə yuxarı dırmaşan adam düz buraya gəlirdi. Haraya? Zərfliyin əlavəsi. Sənin kimi rəncbərin əsl cəhbəsi buradır. Haradır? Kənddir. Bu da xəbərin əlavə. Cavabımız 2 və 4 A variantı. Hansı üzvün əlavəsi işlənmişdir? Xəzər dənizinin sahilində böyük bir sanatoriya tikilmişdir. Harada? Xəzər dənizinin sahilində. Zərfliyin əlavəsi buzdolabındadır. Cavabımız D variantı. Biri tamamlığın əlavəsidir. Dəstə biraz irəliyib sağ tərəfə. Sağ tərəfə doğru getdi. Deməli, haraya? Haraya olur sağ tərəfə zərfli. Nəcəf geri qayıtdı. Kəndə, daha doğrusu geri kəndə zərfliyin əlavəsi. Qabaqda vəsilə qonaqları qəbul edirdi. Harada zərfliyin əlavəsi. Şəhərimizi doyunca seyr etmişəm. Nəyi? Şəhərimizi. Bu nəhəng sənaye mərkəzi də şəhərimizin tamamlığının əlavəsidir. Ali məktəbi qurtaranda məni öz rayonumuza, haraya, öz rayonumuza zərfliyin əlavəsidir. Ona görə cavabımız olur D variantı. 35-ci sual. Çox getdi deyəsən. Ay, çox gəldi, çox gəldi. Əlavə zərfliyin mənacı hansı növünə? Bizdən bir qədər aralıda, harada, sıldırım qalan o tərəfində yurdumuzun cəni, harada, hər halda, harada yer zərfliyinin əlavəsi 35-ci sualımızın cavabı D variantı. Birində söz birləşməsi ifadə olmuş zərfliyin əlavəsi var. Aha. Qabaq sırada dayananların çoxu bu ismi birləşmənin birinci tərəfinin əlavəsidir. Olmaz. Şair qocalığında Şirvana. Bu belə deyək, söz birləşməsi ifadə olunmayıb onsuz. Biz bura yaz aylarında gələcəyik. Nə zaman? Yaz aylarında zərfliyin əlavəsi də gül çəyfəsinə C. Yuxarıda söz birləşməsi deyil. Kiçik oğlumda söz birləşməsi deyil. Oğlumda kiçik də bura təyindir. Birinci növ parçalanır. Bunu bilirsiniz. Növbəti 37. Birində kəmiyyət zərfliyin əlavəsi işlənmişdir. Biz buraya döyüşmək üçün yəqin gəlib. Bu kəmiyyət zərfliyinin deyil, belə deyək, məsdər tərkibinin birinci hissəsinin əlavəsidir. Uşaqlar bağdakı meyvələrin imkanları qədər yığdılar. Aha, imkanları qədər yığdılar. Nə qədər yığdılar? Hədən nə qədər yığdılar? Hədən nə qədər? İmkanları qədər. Mən niyə bunu fikirləşirəm ki? Nə qədər yığdılar? İmkanları qədər yığdılar. Yəni, cibləri tutduqca onun cavabımız B variantı. Birində məqsəd zərfliyinin əlavəsi işlənmişdir. O bir variantı izah eləmədim. Sonra şola şikayət eləyəcək. Kəşfiyyatlar ay batandan sonra, belə deyək, bu ay batandan sonra birləşmə şəklindədir. Amma nə zaman sona cavab verir? Kəmiyyət deyil. Onlar Sarıcalıda, harada Sarıcalıda yer zərfliyi ola bilər. Bu qədər, bir qədər aralıda bu da yer zərfliyidir. Yəni, bir tərəfə baxırıq biz. Birində məqsəd zərfliyinin əlavəsi işlənmişdir. Baxaq görək. Mən Nərmanı çoxdan tanıyıram. Nə zamandan tanıyıram? Məqsəd deyil. Nərminə bura vacib iş üçün gəlmişdir. Baxın, gələ birinci gələ, sonra işin görə. Bu məqsəd zərfliyidir. Ona görə bu məqsəd zərfliyi vacib iş üçün olur zərfliyi. Kinoya çəkilməkdən ötürü cavabımız məqsəd zərfliyi. Səyyahlar xeyli kəmiyyət zərfliyi ola bilər. Əsmər xala yazı burada yer zərfliyidir. Onun əlavəsi də yer zərfliyi aid olacaq. İndi dağlar özünün ən gözəl libasını. Nəyi? Libası tamamlığın əlavəsidir. Cümlələrin hansında mübtədanın əlavəsi var? Baxaq. Ülfət oğlunu bir nəfərlə yaxınlığını bilirdi. Oğlun kim ilə? Bu tamamlıqdır. Bunları ata kimi böyüdəcəyi. Kimi? Tamamlıqdır. Fəal gənclər. Fəal gənclər onlara yardım etmək məqsədilə pul toplamışdır. Kim? Gənclər. Mübtədanın əlavəsi. İstəyirik ki, oxucu bir ayənin başçısını bir ayənin başçısını danısın. Kimi? Başçısını. Tamamlıq. Onu
bağrına bastı. Kimi? Onu. Bu da çıxdı. Cavabımız C variantı. Növbəti. Birində cümlə üzvünün əlavəsi var. Payızın çiskinli havası hər tərəfi. Biçənəkləri, torpaq yox. Hər tərəfi əlavə deyil, ümumiləşdirici sözdür. Aprel ayının başlanmasına baxmayaraq, hələ ağacların çoxu çiçəklənmişdi. Burada belə bir ümumiyyətlə əlavə və yaxud hər hansı həmcinsdən və yaxud ümumiləşdirici sözlə söhbət gedə bilməz, yoxdur çünki. Növbəti. İnsanın varlığına iki şey hakim kəsilib. Biri kamal, o biri nəfsdir. Bu birləşdirici, ümumiləşdirici söz var burada. Oradakı xəzinəni heç kəs üzə çıxara bilməmişdi. Hansı qaradaşın altındakı bu təyinin əlavəsidir. Cavabımız D variant. Almanı, heyvanı, narı, turuncu. Bu dördünü dərənəllər sevinsin. Bu dördü burada ümumiləşdirici sözdür. Hansı cümlələrdə cümlə üzvünün əlavəsi var? Baxaq. Onun nəql etdiyi hadisədə zərrə qədər uyduyma yoxdur. Burada yoxdur. Mən Rəşxəndəni yaxşı tanıyıram. Kimi? Tamamlığın əlavəsi. Yeni nəslin nümayəndəsinin. Dünən. Sərxanın doğum günüdür. Nə zaman? Dünən. Dünənin əlavəsi nədir? Yəni, aprelin 8-ci. Onuncuların bir neçəsi. Adil, Vüsal, Eldar. Bugünkü təntənənin iştirakçılarıdır. Burada deyə bilərik ki, ümumiləşdirici söz var. Ona görə cavabımız 2 və 3. Cavabımız D variantı. Hansı cümlədə əlavə tamamlığa aiddir? Gecə meşədə dərin bir sakitlik hökm sürürdü. Nə zaman? Bu zərfliyin əlavəsi. Ölkəmizin şərəfli tarixi, tükənməz sərvəti bu gənclər üçündür. Kim üçündür? Gənclər üçündür. Bu xəbərdir. Bax, onu yaşadan bu alqışlar məhəbbətdir. Alqışlardır, məhəbbətdir. Burada həmcin sürlər var. O şikarı şagirdlərin arasında görmədi. Kim? O. Mübtədanın əlavəsi var. Əli bəy dan ulduzundan danışırdı. Bir dəqiqə. Tamamlığa aiddir. Mübtədanın var. Nədən danışırdı? Dan ulduzundan cavabımız E variantı. Gülara xanım da olur. Tamamlığın əlavəsi. Sonra 43-cü sual. Gör nə məğrurdur sidr ağacı. Sibir gözəli, tayqanın tacı. Gör nə məğrurdur sidr ağacı. Sidr ağacıdır və deməli sidr ağacı mübtədası əlavələri. İndi əlavələri nə ilə əvəz olunub? Sibir gözəli və tayqanın tacı ismi birləşməklə ifadə olunub. Cavabımız D variantı. 44-cü sual. Cümlələrin hansında təyin əlavəsi vardır? Hesabdar dilləndi, biz kolxoz sədridir. Deməli bizim kolxoz sədridir qoca oğlu. Xeyr, burada əlavə təyinə aid deyil. Mən hara getsəm də, mənim qiblagahım buradır xəbərin əlavəsi. Mən Rəşxəndəni, tamamlığın əlavəsi gələcək. Xan çıxdı və gördü ki, qapını döyən xanın öz kəndlisidir. Kimdir xəbərin əlavəsi? Şəhərdəki sıxlıq onu darıxdırırdı. Hansı sıxlıq? Şəhərdəki, yəni mərkəzdəki də təyinə aiddir və təyinin əlavəsi sayılacaq. E variantı. 45-ci sual. Hansı cümlədə zərfliyin əlavəsi işlənmişdir? Yuxarı əlçatmaz yerdir. Hara? Yuxarı bu mübtədadır. Çünki yeri burada ismi xəbərdir. Qabaqdakı ev bizimdir. Hansı ev qabaqdakı bu təyinin əlavəsi gəlib? O kəndə yazda gəldi. Nə zaman yazda? Bu zərfliyin əlavəsi cavabımızcı. Qonaqlar aşağıdadırlar. Yəni çayın kənarındadırlar. Bu da xəbərin əlavəsi. Uşaq üçüncü tapşırığı yazırdı. Hansı təyinin əlavəsi? Cavabımız C variantı. Qarşılıq oldu. Ola bilər. Növbəti. Xəbərin əlavəsi hansı cümlədə işlənmişdir? Əzilsin ilanın başı. İlanın başı burada. Nə əzilsin? Mübtədanın əlavəsi. Əzilsin xəbərdir burada. Amma əlavəsi yoxdur. Qulaq as. Qoy balaların vətən qarşısında təmiz olsun, alnı açıq olsun. Burada el qarşısında, el vətən, necə deyirlər, mübtədaya aiddir, xəbərə aid deyil. Düşmən bu dəfə sağ cinahdan hücuma keçdi. Haradan sağ cinahdan bu zərfliyin əlavəsi sayılacaq. Hacı İbrahim Xəlilin evi kəndin ayağında idi. İdi buna aiddir. İki dənə xət ayağında. Cavabımız D variantı. Çünki göl kənarında ayağında idi. Harada idi? Sual cavab verir və bu da xəbərin əlavəsi. Əsmər xala İlyası burada
gördükdə təəccübləndi. Harada bu da zərfliyin əlavəsidir. Birinde təyin əlavəli işlənib. Baxaq, mənə, mən sənə. İnanmaya bilmərəm. Kimə? Sənə. Bu da getdi. Mən buradayam. Buradayam. Azərin yanındayam. Bu zərfli xəbərin əlavəsi. Natiqin cavabları müəllimin çox xoşuna gəldi. Burada ismi birləşmənin birinci tərəfinin əlavəsi var. El gücü, sel gücüdür. Burada xəbərin əlavəsi var. Biz bugün xeyli tinc bastırdıq. Nə qədər tinc ismə aiddir. Ona görə cavabımız E variantı. Təyinin əlavəsi. Növbəti. Birində təyin əlavəli işlənib. Kəndi gördü ki, həyatda heç kəs yoxdur. Burada təyin yoxdur. Yəni təyin əlavəsi yoxdur. Direktor nəyə görə yoxdur? Çünki yoxdurdan sonra sakitlikdir. Bu xəbər maksimum ola bilər. Direktor dilləndi. Təzə kimya müəllimidir. Xatirə xanımdır. Xəbərin əlavəsi. Hara getsəm də gələcəyim buradır. Haradır? Xəbərin əlavəsi. Biz Şəhriyarı ürəkdən sevdik. Kimi? Şəhriyarı. Tamamlığın əlavəsi. İçərdəki uşaqların şən səsi eşidilirdi. Hansı uşaqlar? İçərdəki. Yəni böyük qonaq otağındakı. İçərdəki olur təyin və digərdə onun əlavəsi. Əlavənin ibtidai aid olduğu cümləni müəyyən edin. Bu il tarlalarda daha məhsuldar tərəvəz əkəcəyəm. Nəyi? Tərəvəzi. Tamamlığın əlavəsi. Əsayiş keşikçisi mübtədai istəyir. Əsayiş keşikçisi Turalı hamı tanıyırdı. Kimi Turalı? Kimi Turalı? Hansı Tural bu təyin əlavəsidir? Lütfizadə Azərbaycana ürəkdən bağlı idi. Kim? Lütfizadə. Mübtədadə özündən sonra gələn də onun əlavəsidir. Zabit Səmadov üçün xüsusi mükafat ayırdılar. Kim üçün? Tamamlıq olacaq. Özə tamamlığın birinci tərəfinə əlavəsidir. Bu mahnının ən gözəl ifadəsi İmanov əvəzsiz sənətkarımız idi. Burada yoxdur. Növbəti gəldi, çox gəldi, çox gəldi. 73 sual yordu. Uzun anda yordur adam. Cümlələrin birində cümlə üzvü əlavəsi işlənmişdir. Cümlə üzvün əlavəsi vətənimizə qarşı ərazi iddiaları ötən əsrin ortalarında da olmuşdur. Nə zaman? Ötən əsrin ortalarında. Nə zaman? Sual. Baxaq. Ortalarında da. Aha, ötən əsrin ortalarında da 80-90-cı illərdə. Ortaları 80-90 deyil, ona görə bu həmcins üzvüdür. Yaxşı da, yaman da, hamı. Hamı burada ümləşdirici sözdür. Bütün sağlamlıq mərkəzləri, yəni xəstəxanalar, poliklinikalar, pansionatlar təmir olunacaq. Burada ümləşdirici sözdür sağlamlıq mərkəzi, yəni də onun davamını gətirib. Atası şəhərə köçəndə Zahir lap balaca idi. Xəbərdir, 2 yaşında da xəbərin əlavəsidir. Hansı cümlə özünün cümlə üzvün əlavəsinə aid nümunə yoxdur. Baxaq, sağ tərəf minalanmışdı. Hara? Sağ tərəf. Zərflik var. Deməli, çıxır yuxarı, zərflik siləcəyik. Mətləv və Sərxan tədbirdə iştirak etdilər. Kim? Mübtəda var. Müəllimin bu yaxınlıqda, müəllimin bu yaxınlıqda yaşayır. Hara da? Yaxınlıqda. Burada zərflik var. Nənəm hələ ki, əmimcildədir. Xəbərin var, əmimcildədir. Məktəbin, burada xəbərdir, dır birləşib buna. Məktəbin tikintisində xeyli vəsait ayrılmışdır. Nə qədər vəsait təyinim var? Cavabımız B variantı. Növbəti, cümlədəki əlavə nəyə aiddir? Bahar içimizə bir rahatlıq və sevinc gətirir. Nə? Bahar, fəsillərin ən gözəli, bu da mübtədaya aid əlavədir. 53 sona 23 sualımız qalıb. 20 sualımız qalıb. Digərləri açıq olacaq deyəsən. Nümunələrin birində zaman zərfliyi əlavəli. Qarşıda əsrarəngiz bir deməli zaman istəyir. Mənzərə canlandı harada? Bu yer zərfliyi. Maşınlar asta-asta, tələsmədən. Bu həmcins üzv. Abituriyentlər 2 gündən sonra imtahanın nəticələrindən xəbərdar olacaqlar. Nə zaman? 2 gündən sonra. Dünən də, burada C olacaq da.
dünən də, bugün də, müşafirədə müxtəlif sosial məsələ, bu sadalama internasiyası var, həmciz üzvüdür. Balaca qız aramsız, nəfəs dərmədən danışırdı, burada həmciz üzv var. 53-cü cavabı C variantı. 54-cü sual. Cümlələrin birinin mübtədanın əlavəsi, baxaq. Şirəli dayı yenə də öz işi ilə, yəni nə ilə var burada, nə ilə olduğuna görə tamamlıq. Meydana yığışmış gənclər birlik nümayiş edirdilər. Kim? Gənclər. Hansı gənclər? Azərbaycan mərd övladları olan gənclər. Bu da mübtədanın əlavəsidir. Mübtədan sonra gəlir. Gəmi ağır yüklü qatarlardan başqa 300 sərnişin götürdü. Burada sərnişinli demək olursa tamamlıqdır. Yarışda fərqlənənlərə mükafat verildi. Kimə? Fərqlənənlərə. Yaradıcı adamlar gördükləri və eşitdikləri haqqında burada həmci sözü var. Olmaz. 55. Hansı cümlədə əlavə tamamlığa aiddir? Füzulinin poeziyasını daim araşdırırlar. Nəyi Füzulinin poeziyasını? Mənə gül göndərən qızımdır xəbərin əlavəsi. Talada rastlaşdığımız Qərbovçu çayın sahilində yaşayırdı. Harada? Sahilində. Sənin şəklin məndədir. Nə? Sənin şəklin müddəanın əlavəsi. Uzaqlara uzaqlara getmək istəyirdi. Nə istəyirdi? Bu məstər tərkibi olur. Ona görə mübtədanın əlavəsi. Silogizmi tamamlayın. Bütün cümlə özlərin əlavəsi olur. Təyin cümlə özlü deməli təyinin əlavəsi olur. Cavabımız C variantı. Keçirik 57-ci suala. Aha, gəldik açıq suallara. Açıq suallarda baxırıq. Tərz hərəkət. Məktəb müqəddəs yerdir. Xəbərin əlavəsidir. O həyəcanla danışırdı. Necə danışırdı? Zərfliyin əlavəsi. 2. Çoxları bu cür fikirləşmir. Baxın, mən yenə əlavəni oxumuram, diqqətli olun. Və ona görə təhlil eləyirəm, özündən sonra gələndə onun əlavəsi olur. 3. O zaman Bakıdakı çoxsaylı mitinglər bütün dünyanı elə. Hansı miting? Bakıdakı bu təyinindir. Mitinglər, bunu deyir, vali yenə irəlidədir. Dir buradadır, deməli xəbərin əlavəsidir. Olmaz. 2-3. Hansı cümlədə isimdə ifadə olunmuş yer zərfliyin əlavəsi var? Deməli, yer zərfliyi tapaq. O isimdən ifadə olunsun və onun əlavəsi də olsun. Ora, hara, bu zərflə əlavəsi olunub, ifadə olunub. Mənim evim uçurumun kənarındadır. Bu dır bura gəlməlidir, ona görə xəbərdir. Burada yer zərfliyi yoxdur. Temperatur yüksək olduğu üçün Venerada, günəş sistemində, aha, Venerada. Venera isimdir, yerlik halda işlənib, yer zərfliyidir. Venerada fiziki aşınma sürətlə harada? Venerada 3. Meşəyə, ağacların sıx olduğu yerlərə, deməli, meşəyə gedəcəyi bu yer zərfliyidir və isimdən ifadə olunub. Eviniz orada tikilmişdi, harada, yer zərfliyidir, amma zərfin özüdür. Aşağıda xeyl adam var idi, harada, bu da zərfliyin özüdür. Cavabımız 3-4. 59-cu sual. Hansı cümlələr əlavəli işlənmişdir? Hansı cümlələrdə əlavə işlənmişdir? Vətənimə qayıtdım, haraya, vətənimə qayıtdım. Bu, canım qədər sevdiyim yurduma bir əlavəlidir. Məktəb, baxça binaları təmir edildi. Nə? Mübtəda. 2. Mübtədanın əlavəsi var burada. Bir dəqiqə. Bir sözlə var burada. Mübtədanın əlavəsi yoxdur. Ümumiləşdirici söz var. Diqqət o. Bir sözlə məni çaşdırdı. Bakı, Azərbaycanın paytaxtı. Deməli, Bakı beynəlxalq yarışlar hazırlaşır. Hara? Bakı. Burada var əlavə. Bakının əlavəsi var. Oğul, qonşularımız səmi mehribandır. Burada yoxdur. Telefon dəstəyini ağayana qaldırdı. Nə tərzdə qaldırdı? Ağayana. Bu da zərfliyin əlavəsidir. 1-3-5 60-cı sual. Təyinin əlavəsi işləmiş cümləri müəyyən edin. Kətdəki doğmalıq ömür boyu unudulmaz. Nə? Doğmalıq? Hansı doğmalıq? Kətdəki. Bu təyinindir. 1. Cəfərin xalam oğlunun gilə güzarından, burada Cəfərin güzarından, bu üçüncü növ təyini söz birləşməsi, yəni ismi birləşmədir, ismi birləşmənin birinci tərəfinin əlavəsidir, burada yoxdur. Göyçədəki dağlar indi əl çatmaz bir arzudur. Nə dağlar? Bu mütlərin əlavəsidir. Ata üçüncü qızının altından öptü. Hansı qız? Üçüncü təyinin əlavəsi. 4. Qafar indi də o cür gedirdi. Necə o cür? Bu tərz hərəkət zərfliyinin əlavəsidir. Cavabımız 1 və 4. Tamlığın əlavəsi işlənmiş cümlə. 4-5.
Tamlığın əvəzləmi üçün deyim. Ayaz məktəbin həyətində dayanmışdı. Kim Ayaz? Burada mütləqin əlavəsi var. Bizə xeyr-dua verən axsaslı müəllimə çox təmkinlə danışırdı. Kimə? Bizə. Tamamlığın əlavəsi. Fikri orada idi. Harada? Xəbərin əlavəsi. O, zabiti təbrik etdi. Kimi? Zabiti. 4. Bu yerləri vətən kimi sevirdi. Haranı? Haranı? Burada 5 də var axı. Bu yerləri. Düz tapdı. Yazıcı. Bizlər məzunlara xeyir verən axsaslı müəllimə çox təmkinlə danışırdı. A, hansı müəllimə? Bu, bunu götürürük buradan, diqqətli olun. Cavabımız 4-5-dir. Yaxşı təkrar baxdım. Bizə xeyir dua verən axsaslı kim müəllimə tamamlıqdır, hansı müəllimə? Bu təyinin təyindir. Sadəcə feli sifətin birinci tərəfi əlavə ilə işlənib. Cavabımız 4-5-dir. Diqqətli olmaq lazımdır. Əlavələr bütün cümlə özlərinin əlavəsi olur. Əvvəl gələ bilməz, həm söz birləşməsi ola bilər. Sintaktik cəhətdən düzdür. Əlavənin hər iki tərəfində tiri, bəzən hər iki tərəfində qoyulur, bir tərəfində qoyulur. Cavabımız 2-3. Alt belə sollar gəlsin, tez olsun. 63. Hər kəsi qorxudan köhnə silah burada idi. Xəbərin əlavəsi. Tibb bacısı, əks olunan bu qadın, tibb bacısı xəstələri bir dəqiqədə tək qoymurdu. Kim? Tibb bacısı. Bura qədər onun əlavəsidir. Deməli, mübtəda və xəbərdir. Baş sözlər işlənmiş, düzdür. Xəbərin əlavəsi var. 2. Xeyr. Baş üzüv əlavəli işlənmişdir. Səhv istəyir, düz istəyir. Bu düzdür, amma ortada olmalıdır. Səhvdir, daha doğrusu. Xəbərin əlavəsi düzdür. Əlavə təyin ilə işlənmişdir. Xeyr. Əlavəni izah edici cümlə özü mürəkkəb sözlə ifadə olunmuşdur. Mürəkkəb söz olmaz. Mürəkkəb söz niyə? Mürəkkəb söz yoxdur ki burada. Söz birləşməsi var. Mübtədə əlavə işlənib, bəli. 1, 3, 4. Növbəti sual. Əlavə işlənmiş cümlələri müəyyən edin. Təmiz geyimli, gülərizli qızlar. Üniversitet tələbələri bunun ümumiləşdirici sözdür. Yumşaq otların əlvan çək. Bu həmcə sözüdür. Güləy ey nazlı vətən. Odlar torpağı. Bu kimdir gülən? Gül ey nazlı vətən. Belə deyək, əlavə işlənib, özdə xitabın əlavəsidir. Kəndin bütün ətrafı, burada qoşa nöqtə var, ümumiləşdirici sözdür. Sərgidə tamaşa etdiyimiz şəkillər, heykəllər, incə naxışlı xalçalar, billur qablar maraqlı idi. Bir dəqiqə. Billur qablarda... Biz burada yoxdur. 3 dənə, bir dənə çıxa bilməz axı. 3-ü tapdıq. 4-də yoxdur. Burada əminiyyə yoxdur. Təmiz geyimli, gülərizli qızlar. Aha, bunlar kimdirlər? Universitet tələbələridirlər. Aha, bütün universitet tələbələrinə aid deyil. Biri götürəcək, diqqətli olun. Yorulmuşam, axırda hiss olunur uşaqlar. Üzürlü sayın. Əlavə işləmiş cümlələri müəyyən edin. Uşaqlar Nizaminin anadın olduğu şəhərə, burada işlənib. Haraya, Gəncəyə getdilər. Zərfliyin əlavəsi. Üst-üstə qalaqlanmış odun parçalarına, bir tərəfə yığılmış kömür torbalarına bir sözlə varsa ümumiləşdirici söz. Dilara Bul Universitetin 4-cü kursunda oxuyur. Yəni ilə işlənib əlavədir. Burada da var. Şəhərimizin gündən günə gözəlləşməsi hamı kimi mənə də çox sevinir. Burada yoxdur. Şagirdlərimizin bəziləri, yəni qoşa nöqtə istifadə olunur. Yəni-dən sonra bu ümumiləşdirici sözdür. Cavabımız 1-3. Növbəti 66-cı sual. Son suallara artıq uşaqlar. Hal-hazırda neçə dəqiqədə bilmirəm. Çox yorulmuşam artıq. Uyğunluğu müəyyən edin. Əlavə zaman zərfliyinə aiddir, yer zərfliyinə. Baxaq. Maşını çox asta sürətlə sürürdü. Necə sürürdü? Çox asta. Baxın, asta sürət. Burada tərz hərəkət, yəni mənası var, yoxdur bu verilənlər arasında. Tərz hərəkət yoxdur. Bütün gücü ilə əsas arzuna çatmaq üçün çalışırdın. Məqsədi nə idi? Məqsəd zərfliyi var burada. B gedir
3'ə. Çınar 500 ildən bir az az yaşadı. Bu bir az yaşadı. Biraz az yaşadı. Yəni bircə bir az az yaşadı. Nə qədər yaşadı? Bu kəmiyyət zərfliyidir. Olmaz. Onların toyu yarpaqlar saralmağa başlayanda nə zaman? Zaman zərf. Yarpaqlar saralmağa başlayanda zaman zərfliyidir. D gedir birə. Ordumuz cəbhənin ən ağır yerində möhkəmləndirdi. Mövqelərini harada? Cəbhənin ən ağır yerində. Yer zərfliyi. Cavabımız E. Növbəti 67-ci sual. Bəriyə baxan, yolu seyr edən qız. Bu, Feli sifətin birinci tərəfinin əlavəsidir. Təyin əlavəsidir, daha doğrusu. Feli sifətdir və təyin əlavəsidir. Təyin. Hansı qız? Yolu seyr edən qız. Təyin əlavəsini istəyir bizdən. A. Hər şey onun gözünün qabağında. Bu, ismi birləşmənin birinci tərəfinin əlavəsidir. Bu, heç birinə getməyəcək. Sabah bütün tapşırıqlar yerinə yetir. Nə zaman? Sabah. Bu onun əlavəsidir, C variantı. Dünənki olan bayram şənliyi, dünənki bayram şənliyi xüsusi təşkil olmuşdur. Hansı dünənki təyindir, mayın 10-da olanda. Bu da təyin əlavəsidir, D variantı. Səməd yenə də bayaqçı qaraqaş, qaragöz qızı çağırdı. Kimi? Qızı, tamamlığın əlavəsi, E variantı. 68-ci sual. Əlavələrlə, deməli, hacı da qubernatorun köməkçisinə bir şikayət məktubu astırdı. Kimə? Tamamlıq. A variantı. Həyətdəki oğlan Sənubara tanış gəldi. Kim? Oğlan? Hansı oğlan? Həyətdəki B variantı. Musa irəlidə dayanmışdı. Harada irəlidə? C variantı. Ayın 22-sində yola düşdük. Nə zaman? İrəlidə yer deyir, yerdir. Bizə C lazımdır. Bura D gedəcək. İrəlidə yer zərfliyidir, burada zaman zərfliyidir. Diqqətli olun. Meşəyə gedəcək, burada yer zərfliyidir. Bu da olmaz. 1-ə A, 2-ə D, 3-ə B. 69-cu sual. Yer zərfi, mübtəda və tamamlıq. Bu, Mikail Müşfiqin əsərləri həmişə yaşardır. Nə? A variant. 2-ə gedir. Biz onu yuxarıda görəndə narahat olduq. Deməli, yuxarıda görəndə nə zaman narahat olduq? Burada zaman zərfliyi ola bilər. Hətta yuxarıda görəndə bu feli bağlamanın birinci tərəfinin birinci tərəfində bu ola bilməz. Gün ağaranda hər şey unudulmuşdu. Nə zaman? Gün ağaranda. Atam evə çatanda artıq yer zaman zərfliyi idi bu da. Aşağıda yeni məktəb biləcək. Harada? Aşağıda. Bu zaman yer zərfliyi idi. D. Hamı qalibləri alışdadı. Kimi qalib? Bu tamamlığın əvəzidir. Y. D. A. Y. 70-ci sual. Əlavələrin aid olduğu cümlə üzvləri. Baxaq. Birdən Bəhram diqqətimi cəlb edir. Kim? Bəhram. Mübtədanın əlavəsi. 2. Lap uzaqdakı gölməçələr. Hansı gölməçələr? Mübtəda ismə aiddir. Demək, gölməçələrdə qurbağalar. Yəni, ismə aid olunur. Deyək, uzaqdakı gölməçələrdə. Bəli, ismə aid olduğuna görə bu ola bilməz. Yəni, təyindir də. Təyin olur. Cavabımız təyin əlavəsi 3. Sona ömürgün yoldaşının sevincində fərəhləndikcə içində bir rahatlıq tapırdı. Xəbərin əlavəsi. Xəbər 5. Onlar rayon mərkəzinə gedirdilər. Haraya? Səhvliyin əlavəsi. 1. Çingiz dönüb ətrafdakılara. Kimə? Tamamlığın əlavəsi 4. İndi burada zəhvli, xəbər, təyin. Baxaq. Sinif ən çalışqan şagirdi 5-ci sırada əyləşmişdi. Hansı sıra? Bir dəqiqə. Hansı yoxsa harada? Hansı sırada? Hansı sırada olmalıdır? Bir olacaq təyinin əlavəsi. Bir dəqiqə. Təyinin əlavəsi. Demək, təyin hara gedəcək? Təyin gedəcək bura. Biz sıranı da bax.
təyin getdi bura. Bu sıralı deyirsən yuxarı yığılmalıdır. İzlə birinci zərfliyin əlavə. Təyinin əlavəsi neçədədir? Birdə. Onlar şəhərə axşamüstü çatdılar. Nə zaman? Zərfliyin əlavəsi 2 bura gedir. Biz bu yurdun mərd övladları, biz torpaqlarımızın bir qarışını da düşmənə verməyəcəyik. Kim? Biz. Mübtədanın əlavəsi budur. 3-dür. Yerdə qalar xəbərin əlavəsi. 4-dür. Baxaq. Kəndin bütün axsaqqalar böyüklər burada idi. Xəbərin əlavəsi. 72-ci sual. Bundan deyirsən, bu PDF-imiz bitir. Gələk ardında PDF eləyəm. Əlavələrin işlənmə arzılığını müəyyən edin. Yeni xəstəxanada kəndin kənarında dikilirdi. Harada? Zərfliyin əlavəsi. 4. Nərgiz o möhtəşəm şəhəri 2 il əvvəl tərk edib. Haranı şəhəri, tamamlığın əlavəsi. 1. Birinci zərgidə olimpiyadanın qalibləri əyləşmişdi. Kim? Mübtidanın əlavəsi. 2. Axtardığımız müzey aşağıdadır. Burada aşağıdadır xəbərin əlavəsi. Cavabımız da 3. 4, 1, 2, 3. Son sualımız. Vüqarcilin evləri şəhərin mərkəzində yerləşir. Harada? Zərfliyin əlavəsi. 4. Olimpiya kompleksi oradadır. Xəbərin əlavəsi. 3. Bu hərəkətindən sonra ən yaxın dostları ondan uzaqlaşmışdı. Kim? Ən yaxın dostları. Kim olduğunu? 2. Turistlər ölkəmizin gözəl paytaxtını bəyəndilər. Haranı? Tamamlığın əlavəsi. 1. Nəhayət bu mövzunu bitirdik. Növbəti videolarda görüşərik.